Bu biabırçılıq da oldu dəyərli vətənlər. Azərbaycan əskəri vətənin xidmətində deyil, hansısa bir nazirin qoyunlarını otarır. Mövzə keçməmişdən əvvəl dəyərli vətənlər, çoxları elə bilir Diktator TV, Məhəmməd Mirzəli hadisəsindən sonra Manaf Cəlizadə kanalını bağladı, qorxdu, çəkildi və s. və ilaxır. Xeyr, Diktator TV bir neçə gün sonra, daha doğrusu may ayına qədər mən YouTube tərəfindən bağlanıbdır və yeni kanalımız var. YouTube'da Manaf Cəlizadə yazırsınız. 2930 nə abunəsi olan o kanala abunə olursunuz. Linkini də bu videonun aşağısından paylaşacağım. İndi keçirəm əsas məsələyə. Dəyərli vətənlər, bugün Azərbaycan anasının vətənə xidmət eləmə adından göndərdiyi balalarımızı əskərlikdə kimlərinsə fermalarında, inşaatlarında işlədirlər. Bundan öncə mən Dövlət Sərhəd Xidmətinin rəisini mən demişdim. Hospitalda Elçin Quliyev, yenə də Elçin Quliyev. Elçin Quliyev fəhlə kimi işlədir, gedir hansısa şirkətində daşdaşdırır, semet daşdırır. İndi isə Dövlət Sərhəd Xidmətinin əskəri Elçin Quliyevin qoyunlarını otarır. Bəli, gəlin indi videoda görəcəksiniz, dəyərli vətənlər, videonu izləyin, paylaşın, görəcəksiniz ki, bugün analarımızın əskəriyə, xidmətə, vətənin keşinə durmağa göndərdiyi əskərlərimizi Elçin Quliyev kimi şərəfsizlər, şərəfsiz oğraşlar qoyun otazdırır. Buna batan yoxdur da, bu ilhama, nə ilhama qoz qoyur, nə mehribana qoz qoyur. Adam konkret bespirdel adamdır da. Paylaşın. Kanalımıza olduqca maraqlı şəkillər göndərilib. Dövlət Sərhəd Xidmətinin əskəri qoyun otazır. Özü də hərbi formada. Sadəcə bir cümlə ilə şərh edən narazı izləyicimizin təbiri ilə desək, görünür Elçin Quliyev hərbi vəzifələrinin üstəsindən gəlmədiyini hiss edib, Axstafada qoyun biznesinə girişib və artıq Kənd Təsərrüfatı Nazirliyinin səlahiyyətlərini icra etməyə başlayıb. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.